Salam qızlar. Deməli sürətli şəkildə deyək. Fərsifə çəkilən say. An, ən. Yan, yan. Sonra mış, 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 mış. Öb, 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 öb. Mən deyim, deyim, deyim. Mış, asır. Mən ayda de seç getdim. An, mış, dıqs mənsibiyyət. Bir də malı məlim. Malı məli. Ası var idi. Hə, var da. Acaq var idi, bəs. Gələcək hər var. Aha. Hansı idi orada keçmiş zaman məzmur? Mış. Mış, mış. Mış, sonra yəni, mış, bir də dıqs məsibiyyət. Bəli. İndiki zaman məzmurunu bəs? An. An idi. Buyuraq görək. Deyək. Fiil bağlama ilə zərfi necə fərqləndirərik? Məsələn, tutaq ki, tikə-tikə. Var idi. Bu necə bilərik? Tikə-tikə doğruyur, necə zərf bildirir. Məsələn, paltarı tikə-tikə danışır, hərəkət bildirir, feil bağlamı. Aha, düzdür. Sonra deyin görək məlumiyyəm. Feil sifət üstəqiləyi üçün nə zərfliyi olur? Səbəb zərfliyi. Aha, məsdər üstəqiləyi üçün? Məqsəd. Məqsəd zərfliyi olur, düzdür. Sonra... Təqribi təxmini sayılar nə idi mələk? 10-15. Müəyyən miqdar sayılarının ortaq cəhəti nə idi onun? Həm də? 2. Nümrətli sözlərdən işləməyi. Düzdür. Eyni sayın miqdarı ilə yaranan mürəkkəb sayı varmı? Məsələn, 1-1, 2-2. Zərf deyəm. Zərf. Zərf deyəm, yaddan çıxartmayın. Sonra deyək görək. Feili sifətlə, feildən düzələn sifətin, sən ortağın dinə, sən fərqli cəhətindir. Ortaq böyük. Hər isim xüsus şəkilçiləri var, isim aid ola bilir, isimləşə bilir. Bəli. Feil sifət, ya feil sifəti, feildən düzələn sifətlər, şey anlayışı var, bir dəqiqə. Dərəcə anlayışı var, amma feil sifəti yoxdur. Feil sifətdə inkarlıq anlayışı var, amma feildən düzələn sifətlər yoxdur. Təsirli və təsirsiz olma növ bildirməsi feil sifətlərə aiddir, amma feildən düzələn sifətlərdə elə bir şey yoxdur. Şəkillər funksiyası mənasına görə fərqlənirdi. Nə? Əsas məsələ, şəkillərin növü mənası. Növlərin... Necə şəkillərdir? Hə, feildən düzələn leksiyikdir, o birisi qramat. Bir də feili sifət, müvəqqəti əlamət, feili sifət daimi. Bəli, sonra davam edək. Kimi nitq səsinin firmi nə olur, sürətli deyək? Əvəzli olur, qoşma olur. Qoşma olur, doğru. Doğru zərf olur, sifət olur, doğru bir də qoşma olur. Sarı? Feil olur, sifət olur, zərf olur. Qoşma sifət. Bəli, sifət bir qoşma, sonra? Sonra? Sonra bir qoşma ola bilir, bir də zərf ola bilir. Tərəf? Qoşma, isim. Qoşma, isim. Bağlayıcı və ədəd olanlara nümunə deyə bilərik. Bağlayıcı və... Kim? Sonra? Bir dəqiqə. Də var idi, daha də. Bağlayıcı və də. Sonra? Ancaq var idi. Başqa? Sonra? Yəni? Nə? Başqa? Hətta. Ancaq nümunə sən bir mələk. Sən də kini verərsən. Bağlayıcı və ədəd kimi. O məktəbi gəlmişsən, sonra keyfi yox idi. Sən burada bağlamayın. Bağlayıcı kimidir, ancaq sən deyə bilərsən, ədad kimidir. Aha, kimidir. Sən ki, bu məsələni bilmirsən, ədaddır. Mən evə çatmışdım ki, evdə heç kim yox idi, bu üstə bağlayıcı. Düzdür. Elə, belə nə olur? Elə, belə nə olur? Əvəzi olur. Bir də şey olur da. Nə olur? Şey də, ədad. Ədad olur. Nümunə? Elə, belə. Elə danışırdı ki, sanki dünya ayağının altındadır. Burada ədaddır. Yaxın şeydir, nə adınadır, ona idadır. Əvəzliydi. Əvəzliydi, ədəfə səndir? Sənki elə deyil olar sahə. Sənki elə deyil. Elə ki, gəlidi olar əvəz. Sənki elə deyildin də ola bilər. Olur ki. Hə?
Orada elə əvəzliyi nəyə əvəz eləyir? Zərf əvəzi, bəli. Elə mən deyən deyir də bu da. Elə mən deyən deyir. Dəqiqləşdirir burada sanki. Sonra adlı yürək. Nəni deyin? Mələk. Əvəzli kim ola bilir? Su əvəzliyi. Məsələn, nə danışırdı, nə də oxuyurdu. Bəli, sonra başqa? Bir də nə? Ədat. Sonra ədat kimi deyin? Nə qəşəng hava deyir bu. Quşlar çikirləşir. Hə, bir də nə var idi? Barbacıq mı var idi? Nə? Bəli. Sonra deyin görək mənməyə. Hansı köməksiniz kisəmiz idi ki, onun belə onayınlığı çox idi da. Düz. Düz, hansılar olurdu intik səsinə görə? İsim, sifət, zərf, feyir, ədat. Aysa o, düzdür. Sonra, deyək görək, ha nə vaxt qüvvətləndiricidir, nə vaxt əndədir? Sözün əvvəlində gələrsə, sən əmr şəkildə afiyyətəsən gəldə əmr ədatdır, digər hallarda qüvvətləndiricidir. Qüvvətləndirici ədatdır. Sonra, cazə var idi. Yadınızdadır. O harda görürdü? Qoşmada. Qoşma görürdü, sonra harda görürdü? Sadəcə. Sifətli dərəcə düzəldir. Sifətli dərəcə düzəldir. Orada da görürdü. Leksik şəkil çikimdə görürdük də, yəni o biz. Sonra omonim şəkilçilərdən deyək görək. In. Nə? In. In məsubiyyət. Sonra? In bir də leksik. Leksik şəkil çikimi bəli, düzəldir. Yəni düzəldir. İsim kimi düzəldir. Bəli. Sonra ölüm kimi. Başqa deyək, dandən? Yerli kar şəkilçisi. Ya, çıxışı haldan dəndirsən də. Bir də şey, zəb düzəldən. Sonra deyin görüm məlməyə, deyin görüm şəkilçilərdən. Şəkilçilərdən nə edəcəm? Anı de görüm. Anı. Arzu şəkilində olur. Bir də ağır şeydir, yönün kanal şəkilisi kimi olur da. Sonra? Köyü bağlama şəkilisi. Aha, düzdür. Bir də var. Leksik. Feil düzəldir, deyil. Ağlar var. Yaşamaq. Yaşamaq. Qanamaq. Sonra bir dənə sual verəm, daha yekunlaşdırım. Çox sizi sıxmayayım. Deyin görün mənməyə, modal sözlərdən verək. Modal sözlərdən. Əsasən, həm nə olur modal söz, həm də... Arası. Yox. Digər köməkçi, qoşma. Məsələn. Sənin dediklərinə əsasən, mən bunu etdim. Orada nə olur? Sənə görə mən bunu etdim. Yəni, görəyə uyğun olduğu üçün qoşma olmaq. Aha, bəs modal söz kimi necə eləyirik? Əsasən, sən dediklərin doğru olur. Olur. İndi sən denən mələk, de görək, mənməyəm. Deyəsən, nə olur? Feyin kimi də ola bilir. Deyəsən, arzu şəkildə olan kaş deyəsən, deyəsən modal söz kimi, deyəsən... Valla bu da yoxdur. Modal söz kimi doğur, bəli. Bəs. Bəs. Deyə görək, hansı modal sözlərdə vergül qoyulmur mələk? Güya, bir də güya sanki elə bilir. Onlar da qoyulmur. Sonra deyin görün mənməyəsiz. İsim və zərf kimi olanlar? Sabah, dünən. Səhər, axşam, bəli. Necə bilərik mələk bunları? İsmi sana cavab versə, ismi muhtəba. Məsələn, səhər açıldı. Nə olur? Bu da isim olur, yoxsa zər? İsim. İsim kimi, bəli. Və son sualımda verim, yekunlaşdırırım. Bəli, yoxdur, kim deyir, desin. Son sualım budur. Zərf düzəldən şəkilçiləri sayırsınız. Dandən, dadən, sonra ca, türkcə, sonra şey, casına, namətlə, lalə, lalə, ən,
Sonra? Şey. Bir dəqiqə yoxdur. De. Da, yana, yana. Aa, dedi de onu. Demedin o. Yana, yana. Sen demiştin. İşittim ama. Sen dedin. Aha, he, olur. Sonra düzdü. Sonra kaldı ki. Bəli. Ök var idi olsun. Ök? Yok, hiç. Yok. Aşık, açık. Ha, bəli. Lıq, lıq da var idi, bəli. Cav da var idi hətta. Belə, kızlar, daha yaxşı davam ki, kameranı görən kimi bütün beyindəkilər silinir axtım. Delet olur. Yaxşı olar inşallah, görüşənədir.